Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Nüşabə Musayeva aparıcı Tarix Əliyevə müsahibəsində şok iddialar irəli sürüb. İlk az səhər aza istinadən xəbər verir ki, ifaçı bunları söyləyib. Əxlaqdan danışanların kralıdır və kişidir. Xanım müğənnilər də var. Müəyyən titullar alıblar. Mənə zəng edib deyiblər ki, filan məmur səninlə tanış olmaq, bircə nahar etmək istəyir. Mən də qəbul etməmişəm. 2 gün sonra həmin adamlar güya məni tanımırlarmış kimi davranıblar. Məsələn, rəqs etdiyim videoya onlardan biri yazmışdı ki, bunu sil. Dedim, niyə? Sənin 2 gün əvvəl mənə satılıq qadın təklifindən pis mi hərəkətdir? Sonra düşmən olduq. Mən sözü sərt deyən insanam. Hamını tanıyırlar. Kimsə deyə bilməz ki, Nüşabə kiminsə həyatında satılıq olub. Söyləyə bilərlər ki, münasibəti var. Lakin satılıq idi deyə bilməzlər. Onların gəldikləri məkandan suları qurumayıb. Mənim rəqsimə boy deyirlər. Sən birinci özünə bax. Sonra mənə əxlaqdan dərs keç.